hədəfim Məcid və Kəmal Əpriyev arasına gedib gəlirdim. Çünki burada qruplaşma var. Mən əzəl gündən qruplaşmada olmamışam. Hətta bu dünən bir daha öz təsdiqini tapdı. Nəinki qruplaşmada, hətta belə deyirlər, gedək filan kəsin səsini ataq, o çıxsın tribunaya. Hoppa, getdi, bütün hamı səs şəkil atmağa adam tapmışıq deyəndə gedirlər hədəfini bilmədən, öyrənmədən. Heç mən ona da getmirəm. Niyə Məcid deyirsən və and verirsən və hələ bundan sonra, çıxandan sonra deyirsən ki, mən... Onsuz da ki, Məcidi vuracam, milyon tamaşaçıya söz verirsən və şovunu səs toplamayıb çıxırsan şovdan, çölə çıxandan sonra artıq deyirsən ki, hədəfim Kəmalə idi. Niyə? Mənim üçün böyük bir sual işarəsidir. Kəmalə xanımla mənim şəxsi heç bir problemim yoxdur. Sadəcə olaraq çox güclü rəqibdir bizim üçün, hamı bunu bilir. Güclü rəqib deyilsə, nə bilim, mübarizə... aparardı və yaxud da mübarizəni gizlin aparmaq istəyirsə, o sözləri istifadə eləməzdi heç olmasa. Bəzi sözlər var ki, onlar, yəni mən inandım ona, nə yalan deyim. Hər kəs də inandı və bəzi sözləri var ki, tamaşaçıları məncə biraz narahat elədi. Yəni onu eləməzdi, özü-özünü eləməzdi onu. Siz fikirləşirdiniz ki, Aysun sizi çıxartmayacaq. Bəli, əmin idim. Siz bəlkə mənə inanmırsınız, amma mən əmin idim. Mən bilsəydim, hiss eləsəydim, mən həmin dəqiqə görsə də hiss eləyən kimi deyirəm, mən səs istəyirəm tamaşaçılardan. Çünki mən qalmaq istəyirəm bu yarışmada. Məndən Kəmalə xanım, axırıncı məsləhət, Məcidə çox inanmayın. Məcidin o qədər yalanları var. Mən heç kimin ismarıcına, yəni bu Aysuna görə deyil, ümumiyyətlə yarışmada olan heç kimin ismarıcına, heç kimin fikrinə, hamının fikrinə hörmətlə yanaşıram, doğru həqiqətən deyirəm, yəni bu şablon sözdə hamının fikrinə hörmətlə yanaşıram, amma hamının fikrinə hörmətlə yanaşıram, amma gəldiyim gündən öz bildiyimi eləyirəm. Axır vaxtlarda Məcid gördü ki, bizim qrup artıq dağılışır, yəni biz qrupla deyildik də, bizim yoldaşlar artıq bir-bir gedir və Məcid sığınacaq bir yer axtardı, orada sığındı. Sadəcə olaraq oyundan çıxmısansa, çıxmısan, bizdə bir qrup mu deyim, məsləhətləşmə mi deyim, var idi və daxildən səhvlərə yol verdilər və qrupdan, yəni qrup dağıldı, çıxdılar oyundan. Və mən düz oynamaq istəyirəm. Yenə də səhv eləyirlər, mən başa salıram ki, elə deyil. Bunu belə eləmək lazımdır, düz eləmək lazımdır, onu belə eləmək lazımdır, bunu belə eləmək lazımdır. Yenə də öz bildiklərini eləyirlər və bir-bir ələnirlər. Burada bir dənə dürüst var, o da Türkan Məlizadədir. Aysunun getməyinə çox-çox hevsləndim. Çünki həqiqətən o qədər mərd, yaxşı, çox yaxşı qızı, həddindən artıq. Dost üçün canını verəndir, dost üçün hər şey eləyəndir. Günlər keçdikcə iştirakçıların sayı azalır və o qədər doğmalaşır ki, hamı bir-birinə. İnanırsınız ki, mən bilmirəm ki, kimi çıxardacam, amma kimsə beynimdə olsa, hansı gün ki, səs verməyə çıxası olsam, dürüstcəsinə deyəcəm ki, məsəl üçün, kimsə adını çəkəcəm. Zümrüt xanım, artıq efirə dəqiqələr qalıb və hazırlıqlar gedir. Necədir vəziyyət? Gərgin, çox gərgin, iştirakçılar azaldıqca həyəcan çoxalır. Əlbəttə ki, artıq bu qədər yaxın olanda heç kəs maşını itirmək istəmir. Mən də düşünürəm ki, mənim də şanslarım çoxdur. Ona görə əlbəttə ki, hər oyunçu ora çıxanda, oyun rəqibini açıqlamayanda daha çox həyəcan olur. Amma mən beynimdə, belə deyək, mənim öz rəqiblərim var, hansı ki mən səs verməyə çıxsam, açıq deyəcəm, açıq mübarizə aparacaq. Amma hələlik açıqlamırsın. Hələlik yox, amma ən güclüsüdür.